Yani İlyada, Hadise, sonra İlahi Komediya, Dədə Qorqud, Koroğlu, Alpamış, Manas, her gün can attım. Ne zaman torpağın altında yattın, mezarım üstünde səhv çəkərsin. Həsrətdən ürəyim quzu təhmələr. Başım nələr çəkdi dünyada nələr. Hansı gün Zəlimxan köçdü desələr, o gün bircə dəfə of çəkərsin. Gözəl. Sağ olun. Sağ olun. Sizinlə uçmağa. Açılmaq gül kimi aydın. Açılıb solmayan varmı? Göylər kimi genişlənib boşalıb dolmayan varmı? Yetim kimdir? Boyun bükən. Qərib kimdir? Qürbət çəkən. Ey saçına sığal çəkən, saçını yolmayan varmı? Tamam. Zəlimxan dərd hasar barı, gün əritməz yatan qarı. Biz gedirik qəbrə sarı, bizimlə olmayan varmı? Sağ olun. Orada neçə nəfər gələcəkdir? Və Gürcüstan ən çox təxribatla qorxudulan, hər an təhlükədə olan bir ərazidir. Oradakı Azərbaycanlılar çox böyük faciələrlə qarşılaşırlar. Və orada olan daxili ziddiyyətlər daha çoxdur. Amma özgələrdən bizə xata yetişməz, eləməsək özümüzə özümüz. Yanırıqsa bir ocaqda kül olaq, qoy sökənsin közümüzə közümüz. Dərinlərə gedəndə nə Rusda günah var, nə Gürcüdə, nə Erməndə. Günahın hamısı bizdədir. Çünki mən insan aldığına sonra mən bildiyim hinələri deyirsin. Çünki onlar mən bugün də yaşayıram. Bu dərdlər 100 illərdir gəlir, 100 illərdir gedir. Üzr istəyirəm burada. Peyğəmbər eylər, yarsıza yar olar Allah istəsə. Elə bu əsərlə vurar möhrünü, Zəlimxan var olar Allah istəsə, yeri güzər olar Allah istəsə. Allah da hamı istəmir ki, onun istədiyi bəndələr var. Zəlimxan var da bizim əlimizdədir. Bizlər də bizim əlimizdədir. Bizim düşüncəmiz, biz işlər qurub. Bu sahədə də biz çalışırıq. İş qurmaq, iş yerləri açmaq. Azərbaycanla çox əlaqələrimiz var. Çox dost. Sizin yaxşı tanıdığınız Azərbaycanın xalq şairi Zəlimxan Yaqubun, yəni mənim, bu il 60 yaşım tamam olur. Allah hamınızı var eləsin. O münasibətlə mənim kitablarım çap olunur. Haqqımda məqalələr, əsərlər, kitablar çap olunur. Və mənlə bağlı bugün Azərbaycan Kino Studiyası, Salnamə Kino Studiyası 60 yaşımla bağlı kino çəkir. Bu kinoda nəzərdə tutulub ki, 60 ildə Zəlimxan Yaqub bir şair kimi nə yazıb, nə yaradıb, hansı mətləblərə toxunub, bu dünyaya niyə gəlib, gəlməkdə məqsədi nədir, nə eləmək istəyir? Bütün bunları o filmə çatdırmaq üçün Rusiyada, Gürcüstanda, Türkiyədə, Azərbaycanda, İranda, müxtəlif yerlərdə mənlə bağlı filmin çəkilişi davam edir. Arzu elədik ki, bir parçada Dərbəndlə bağlı olsun. Çünki Dərbənd bizim ruhumuzun, tariximizin, kökümüzün, yaddaşımızın, dinimizin, dilimizin, əqidəmizin, etiqadımızın, kişiliyimizin, qəhrəmanlığımızın şəhəridir. Ona görə də sizi ziyarət eləmək bizim üçün şərəfdir. Və mənim üçün ikiqat tərəf ondan ibarətdir ki, mən boş əllə gəlmədim. Dərbəndlilərin ziyarətinə təzəcə çap olunmuş, çox böyük sayla, çox böyük tirajla çap olunmuş Peyğəmbər adında bir kitabla gəldim. Mən onu indi sizə hədiyyə eləyirəm. Bu kitabları ağsaqqallara hədiyyə eləyirəm. Bu kitab sizə hədiyyədir. Xahiş eləyərəm, imkan daxilində bacaran adamların hamısı oxusun. Peyğəmbərin dünyaya gəlməsi mənim 60 illik ömürdə gördüyüm, götürdüyüm, öyrəndiyim, bildiyim, təcrübədən gələn
kökdən, yaddaşdan, süddən, sümükdən, tarixdən gələn müqəddəs duyğularla bağlıdır. Ona görə də bu Peyğəmbər kitabında bir məqam var ki, eşidilən səsə, yetişən ünə, sənin bu dünyaya gəldiyin günə, səni yaradanın böyüklüyünə bizdən salam olsun, ya Rəsulallah. Sevgidən başına qoyulan taca, qalxıb ucaldığın sirli meyraca, öpdüyün Kəbəyə, getdiyin haca, bizdən salam olsun, ya Rəsulallah. Yazılan dəftərə, yazan qələmə, dilində səslənən sözə, kəlama, sənin qazandığın haqqı salama, bizdən salam olsun, ya Rəsulallah. Alnında parlayan nurun sehrinə, idrak zirvəsinə, Quran möhrünə, şirin ülfətinə, şirin mehrinə, bizdən salam olsun, ya Rəsulallah. Gecələr qəlbində alışan şama, haqqın əllərindən içdiyin cama, külli kainata, külli İslama, bizdən salam olsun, ya Rəsulallah. Yetişmiş olsam da düz, gecikmiş olsam da düz 14 əsir, mən də qoşuluram o kəlamlara, mən də qoşuluram o gələn günü. Tanrının dediyi xoş salamlara, salam olsun Peyğəmbərimizə, salam olsun Allah evi məscidimizə, salam olsun ağsaqqallarımıza, salam olsun Dərbənddə yaşayan soydaşlarımıza, canı, qanı, ruhu, əqidəsi, Quranı, kitabı, həqiqəti bir olan, bizim olan, bizdən olan, bizlərlə olan əzizlərimizə salamlar olsun. Ziyarət eləmək bizdən ötürü çox xoşdur. Bizim vaxtımız dar olduğuna görə hamı ilə görüşə bilmirik. Zəlimxan Yaqubdan və onunla birlikdə Zəlimxandan da əziz olan gələn Azərbaycan oğullarının adından, Bakıdan gələnlərin adından xahiş edirik. Ağsaqqallara, ağbirçəklərə, din xadimlərinə, dövlət adamlarına, ziyalılara, şairlərə bizim bir-birindən şirin salamlarımızı çatdırın. Bizə təşəkkür edirik. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Teşekkür ederim. Təbrik ediyorum. Sağ olun. Sağ olun. Təbrik ederek Allah sizə can sağlığı versin. Sağ olun. İnşallah, inşallah. Sağ olun da bir cənnət tapar. Baxmaz, baharına, qışına baxmaz. Saçlar qar olsa da başına baxmaz. Təbiət insanın yaşına baxmaz, könül 90'ında məhəbbət tapar. Şehlə dodaqlansın güllərin camı. Yaşa ürəyanca arzunu, kamı. Belə bir oylaqda gəzən adamı nə dərd üstəliyər, nə həsrət tapar. Qaytarma üstündə dillənəydi saz. Qayda biləydim qoynuna hər yaz. Burada aşıq olsa şirin bir avaz, burada şair olsa şeiriyyət tapar. Xoşdur bu yerlərdə duman da sis də. Meylin nə çəkirsə dağlardan istər. Hər çay kənarında, hər bulaq üstə ömür bir əbədi təravət tapar. Zəlimxan, yaşama torpaqdan ayrı. Közün nə ömrü var, ocaqdan ayrı. Sözün bu arandan, yaylaqdan ayrı. Nə dildə səslənər, nə şöhrət tapar. O axır. Süzülməmiş getmərəm. Yazın xeyli həsrətini çəkmişəm, intizardan üzülməmiş getmərəm. Vurulmuşam şimşəklərin oyununa, sığınmışam çəmənlərin qoyununa, misraların çiçəklərin boynuna muncuq kimi düzülməmiş getmərəm. Gözüm qalıb naxşında, zehində. Gözüm qalıb naxşında, zehində, daranmışam küləyində, mehində. Qoyistanım dolusunda şehində, Qoyistanım yağışında şehində, dolusunda əzilməmiş getmərəm. Aran anam, yaylaq bacım, dağ atam. Gərək hər gün qana daçam, tağ atam. Şeirim olub düzə ləzzət, dağa tam. Bu yerlərə yazılmamış getmərəm. Axırı ki gəldim, yazısı nəşriyyatının poeziya şöbəsində istəyirəm. Nəşriyyata girdim ki, 2 nəfər bir-birini söyür. 2 əlimi çırpdım başıma və onu da dedim, bu rəhmətli İqtədə Şəmşir bana dedi, getmə, nə gəzirdin burada? Onlar kim idi söyənlər? Çiçək kimi açılmışam.
Çeşmə kimi durulmuşam, göylər kimi genişlənmişəm, çəmən kimi yaşıllaşmışam, dumduru bir adam, təbiətdən ayrıldım, gəldim bu cəhənnəmə girəndə bu mənzərəni gördüm, onda bir şeir yazmışdım ki... Onlar kimid o çok değil? Dərim. Bilsəydim qanımı qaraldacaqlar, bilsəydim səbrimi daraldacaqlar, 1000 dəfə qəlbimdə su bulandırıb, bir dəfə halımı duruldacaqlar, heç enib gəlməzdim o ucalıqdan. Dağlarda mərdliyin mülkü var imiş, saflığın əzəli ilki var imiş, çöllərdə görmüşdüm şəhər içində, bilsəydim çaqqalla tülkü var imiş, heç enib gəlməzdim o ucalıqdan. Ya, bilsəydim bu qədər yerdə günah var, göylərdən baxardım mən bu dünyaya, heç enib gəlməzdim o ucalıqdan. Bax, indi ucalıq məqamlarındayıq da, ona görə dumduruyor. Yeriyib gedəsən dağlara doğru, zaman əllərində yumağa dönə, keçəsən çağlardan çağlara doğru. Aşılmaz sədləri bir-bir aşasan, bir gün qaynayasan, bir gün daşasan, getdikcə özünə yaxınlaşasan, yatasan köhlərə, tağlara doğru. Təzə cığır sala iz tuta insan, yolu da yol kimi düz tuta insan, Zəlimxan Allaha üst tuta insan, gedə dirilərə, sağlara doğru. Dədə Qorqud, Xəstə Qasım, Qul Abbas, torpağımda ustad da var, el də var. Saza dədə, sözə xəstə, eşqə qul, ömür də var, könül də var, dil də var. Duyan bilər, bəmdə nə var, pəs nədir? Zərif xalları aləm deyil, bəs nədir? Kim bilməsə hava nədir, səs nədir? Qandırmağa mizrab da var, tel də var. Əziz tutdum babaların xətrini, dünya bildim kəlməsini, sətirini. Qış günü də qoxlamışam ətirini, söz bağında çiçək də var, gül də var. Çəməni bulaqla qoşalaşdırır. İlhamı şeirlə, ürəyi sözlə, nəğmanı dodaqla qoşalaşdırır. Yerləşmir, otağa sığışmır evə. Baxırsan saçları qapqara şəvə. Babanın yanında darıxmır nəvə, qocanı uşaqla qoşalaşdırır. Dünyanın hesabı yazılmalıymış. Sevinci, əzabı yazılmalıymış. Tarixin kitabı yazılmalıymış, qələmi varaqla qoşalaşdırır. Həyatda can deyib qəlbin səsləri, dünya unutmuyub duyan kəsləri, ürəkdə yaşayan müqəddəsləri, alışan ocaqla qoşalaşdırır. Zəlimxan, yurdundur bu doğma diyar, burada beşiyin də, məzarın da var. Dünyanın özüdür böyük sənətkar, insanı torpaqla qoşalaşdırır. Sən kimə çəkirsən bu cür güclü olursan? Aşıq Şamşıdı Zəlimxana sualı. Cavab. Aşıq, indi bu elə bildirəcəm mən falan kəsə babama falana. Deyəcəyəm. Dedim, aşıq el oğludur, el anasıdır. Qəlbindən fərəhlə qəm şirə çəkər. Bağban da özüdür, bağ da özüdür. Həm çiçək yetirər, həm şirə çəkər. Yanıq kərəmini gətirsən dilə, əriyər odunda dağ gilə-gilə. İncə barmaqların dad verər zilə, usta əllərindən bəm şirə çəkər. Zəlimxan yollarda min köhlən yora, qəlbi düşən deyil heç zaman tora. Çəkməz nanəcibə, çəkməz nankörə, çəksə ələskərə, şəmşirə çəkər. Kimdə yaşadıb könül varını, sazımı eşqin ilə çalmışam usta. Aylarla oxuyub qoşmalarını illərlə xəyala dalmışam usta. Bağlanıb varlığım qıfıl bəndinə, tilsimdir sehrindən qaça bilmirəm. Bağlama demirsən bircə bəndinə bir ömür qoymuşam, aça bilmirəm. Ürəyin yanğısı tellərə düşür, cinə silmələnib tədini soxunur. Yazıya düşməmiş dillərə düşür, ellərin dilində əzbər oxunur. Sən elə qatmışsan balı qaymağa, dadan ləzzətindən doymur ay usta. Sözün şöhrətini elə oymağa, hamı sənin kimi yaymır ay usta. Baxdım yaratdığın misraya bəndə, nə memar işidir, nə zərgər dedim. Dilim söz tutanda, ağlım kəsəndə, ələskər çağırdım, ələskər dedim. Sağ olun, sağ olun. Zəlimxan mənim, sağ olun.
yoxdur, vətəni torpağın faciəsi. Getdi gəncliyim. Heç olmadı həyatda rahatlığım, dinçliyim. Şeirsiz keçən günüm, varlığımda heçliyim. Şeirimlə bahar ömrü, qış ömrü yaşamışam. Boy vermiş ağac oldum, budaqlarım budandı. Varlığıma göz yumur, o gizlədi, budandı. Mənim bu dərya səbrim dağ boyda dərd udandı. Dərdimə dözə-dözə daş ömrü yaşamışam. Xalan olmuş bostanın uraları məndədir. Dağ-dağ olmuş dağların sıraları məndədir. Tarixin sağalmayan yaraları məndədir. Mən bir ömrün içində 5 ömrü yaşamışam. İnadımla daşları yumşaldı, mum elədim. Fikrimi, düşüncəmi sağlam toxum elədim. Ağappaq varaqları qapqara şum elədim. Mən əkinçi taleyi, xış ömrü yaşamışam. Bəzən vaxtım boş keçir. Ömrü hədər vermişəm. Bəzən gül dodaqlara şux nəğmələr vermişəm. Məndən sevinc umana həsrət kədər vermişəm. Bir gözəl yanağında yaş ömrü yaşamışam. Dözdüyümə dözənməz dözüm dərsi keçənlər. Bu sınaq yollarını keçən fildir, keçənlər. Mən hərdən çaşdırır bu dumanlar, bu çənlər. Düz getmək əvəzinə çaş ömrü yaşamışam. Məni ömrün yolunda çox ölümlər haqladı. Nə əqidəm sarsıdı, nə inamım laxladı. Çətin gündə qollarım torpağı qucaqladı. Ayaqda sürünmədim, baş ömrü yaşamışam. Ayaqda sürünmədim, baş ömrü yaşamışam. Sağ olun. Yüzlərlə, minlərlə, milyonlarla cavan oğlanlar, cavan qızlar yaşıl ağaçların kölgəsində oturub söhbət edib ləzzət alıblar, yaşayıblar. O şey də gözəl şey. O məqamın biri də Zəlimxanla bağlıdır. Ağacın kölgəsində bir qız deyir ki, Zəlimxan bura kimindir, bura haradır? Cavab, kök üstə budağı neçədir? Bildim. Budaqda yarpağı neçədir? Bildim. Salxımı, saçağı neçədir? Bildim. Bu yaşıl ağacın altı bizimdir. Saçağı tirəşir tellərin kimi. Yarpağı oynaşır əllərin kimi. Düyməsi açılıb tüllərin kimi. Bu yaşıl ağacın altı bizimdir. Bu sevgi, bu layla, bu beşik bizim. Çəkər növbəmizi bu keşik bizim. Nəyimizə lazım ev eşik bizim. Bu yaşıl ağacın altı bizimdir. Ateş Allah'ındır, isti Allah'ın. Ocaq Allah'ındır, tüstü Allah'ın. Bu yaşıl ağacın üstü Allah'ın, bu yaşıl ağacın altı bizimdir. Su içər sevginin kökü ömürdən. Sevgi əl üzməsən təki ömürdən. Xoş bir xatirədir ki ömürdən, bu yaşıl ağacın altı bizimdir. Könlümüz havalı, gözümüz də aç. Gəncliyin havası başımızda tac. Bir sənsən, bir mənəm, bir yaşıl ağac. Bu yaşıl ağacın altı bizimdir. Dən kimi səpələ, toxum kimi ək. Zəlimxan bu anın ləzzətini çək. Hələ bizdən sonra çox deyəcək. Bu yaşıl ağacın altı bizimdir. Sağ olun. Sağ olun. Solçu qardaşım. Gərək bu yerləri görüb gedəsən. Söz alıb güllərin gül dodağından nəğmələr çələni görüb gedəsən. Bağla öz meylini bəndə, bərəyə. Göz yummaq olarmı bu mənzərəyə? Bir dəfə verilir ömür hərəyə, gərək meyvəsini dərib gedəsən. Yatmağa gəlmədin sən bu həyata. İnanma yatanlar mənzilə çata. İnsaf mı yuxular başın qata, ömrün yerlərə verib gedəsən. Eşqin gül açmasa bu torpaq kimi, alışıb yanmasan gür ocaq kimi, qorxuram dünyaya bir qonaq kimi, elə qərib gəlib, qərib gedər. Ömrüm günüm, yalan mənim, puç mənim.
Nahaq yerə yaxasından yapışdım. Taksir mənim, günah mənim, suç mənim. 5-6 gün yas paltarı giyərlər. Hərdən yaxşı, hərdən yaman deyərlər. Ehsanımı şirin-şirin yeyərlər. 40-a qədər 7 mənim, 3 mənim. Qələm alsın başdaşımı yazanlar, bel götürsün məzarımı qazanlar. Ay Zəlimxan, ağı desin ozanlar. Kəfən mənim, karvan mənim, köç mənim. Sağ ol usta, sağ ol əzim. Bizim qismətimin qızla bulağın arası saz olan dəqiqələri. Bu dəmlə hər saat görüşmək çətin. Ola ya olmaya bir də qismətin. Amanı qırılıb qəmin həsrətin xərəni pozulan dəqiqələri. Kaman xoş dillənir, ney xoş olubdur. Yerin söhbətindən göy xoş olubdur. Şair eşqə fikirmək xoş olubdur. Heyf ki az olan dəqiqələri. Sözün canı burada gəlir. Qapımı kəsməyə qış tələsməsin. Baş daşım olmağa daş tələsməsin. Zəlimxan ötməyə yaş tələsməsin. Ömrümə yazılan dəqiqələr. Sağ ol. Ya, o kanal öyle koymazsın sen. Sağlık var ne bir dedim istedim. Çok az kaldı.
Elə oyna. Dedim ne vah gelin size, kapımızı düymedi, düymedi. Layla layla canım layla, layla layla canım layla. Haydinim imanım layla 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 layla. Şir geldi şir. Perde perde xana xana, Kopdu ruha keçdi qana, Ocaq oldu yana yana, Əmrah pir gəldi pir getdi. Ay Zəlimxan qaldıq mələr, Başımıza gəldi nələr. Açıldı çox mövzular, Əmrah sir gəldi. Sizinlə biraz da güclü oluruq, biraz da hünərli oluruq, biraz da keçmişə baxırıq. Dinimizi, dilimizi, əqidəmizi, etiqadımızı, Quranımızı, kitabımızı onunla qiymətləndiririk ki, siz varsınız. Sizə baxanda biz keçmişi görürük, tarixi görürük və gələcəyi görürük. Sizin şərəfinizə ağsaqqalların sağlıq. Ağsaqqallar durmasın. Gölden gelir. Sonra kalkıp gölden gelir. Sağlığımız elden gelir, sağlık olsun diye. Deyir ki, koca bağban bostanına güvenme. Dünya özü boştan eken dünya. Ağlar koyvanasını torpağın, bereketi göğe çeken dünya. Eğrisi de doğrusu da yalandır. Yolu kesen bahçe elden alandır. İlan kimi kıvırılandır, çalandır. Leyla kimi tez tez seken dünyadır. Sen göyneme ölçersin derdini. Şeş de verse gel oynama nerdini. Yaşatmadı bu sağını merdini. Baş aparan zəhlə tökən dünyadır. Şahlar hanı sarayları dam oldu. Şərbət dondu, zəhər dolu cam oldu. Süleyman da İskəndər də xam oldu. Elə bildi bizə tökən dünyadır. Sorar tər, sir gizlənər, söz batar. Doğan günü tez quyulanar, tez batar. Ay Zəlimxan, diş götülər düz batar. Qurduğunu bir sökən bilir. Qurandan, tutandan, qardan, yarıqdan, bacalanda da. Səni deyib gələ quşlar yuvadan. Adın misal qala dədə babadan. Vətəndən, torpaqdan, eldən, obadan belə güc alasan, güc alanda da. Hər əsən küləklə yarışmayasan. Toz olur, yerlərə qarışmayasan. Alçaq əməllərlə barışmayasan. Belə öz olasan, öz olanda da. Olsa da canında qüvvətdən maya. Döşünə döyməmiş bir daş, bir qaya. Şöhrət gözlərini qamaşdırmaya, başında günəşdən tac olanda da. Eşqinlə hər gecə bir gündüz ola. Sevincin birdirsə arta 100 ola. Özün haqq olasan, sözün düz ola. Yollar hələ təkdə kac olanda da. Şimşək nərəsini məzə biləsən. Bu köhnə dünyanı təzə biləsən. Öz qaya səbrinlə dözə biləsən. İstəyən ləngiyib gec olanda da.
Zəlimxan dağlara təpə gülməyə, qaya parçalanıb daş dökülməyə, başa qar yağsa da bel bükülməyə, belə qocalasa qocalar. Allah sağlasın. Onun o Zirbaya da bu istifadə edir. Deyir ki, biri gəlir, qonaq gəlib Avropada, kendindən soruşur ki, Oradan bizim səsimizi eşidən ana bacılarımızın şəxsində Rusiya ərazisində yaşayan Azərbaycanlı qardaşlarımızın sağlığına. Rusiya ərazisinin harasında yaşamasından asılı olmayaraq Azərbaycanı qibləsi, Kəbəsi, Məkkəsi bilən bütün insanların sağlığına. Dünyada Azərbaycanlılar çoxdur. Şükür Allah, 50 milyon kötür. Amma mən həmişə deyirəm ki, mən rəqəm demək istəmirəm. Deyirəm ki, yerdə çiçəklərin, göydə ulduzların, səhrada qumların sayı nə qədərdir, qoy mənim o qədər olur. Bir daha sizin sağlığınızda, sizin şəxsinizdə Azərbaycandan kənarda yaşayıb ömrü boyu öz millətinə, milli mənsubiyyətinə xidmət edən bütün insanların şərəfinə, siz başda olmaqla, Fəxrəddin müəllimin evinin ocağının şərəfinə, bu əziyyət çəkənlərin şərəfinə, bu həyat qacanı, bu genişliyin, bu gözəl təbiətin, bu axar-baxarın sağlığına, bu evə həmişə bir-birindən qiymətli insanlar gəlsin, bu ev tarixə dönsün. Mən gözəl bilirəm ki, mən gedəndən sonra zaman-zaman bu evdə, bu kənddə, bu yayılacaq, bu fikir səslənəcək, xatirələrə dönəcək bu mənzərə. Ona görə mən bugün öz yazısı dostumun sırfasında bir xatirə şeiri oxuyuram, ondan sonra dururuq ayağa. Ömür xatirəyə dönər ya dönməz. İllərin izi var xatirələrdə. Ötən əyyamların, keçən günlərin dadı var, duzu var xatirələrdə. O zaman əhmişdim, indi piçirəm. Bir körpü salmışdım, üstdən keçirəm. Çörəkdir, yeyirəm, sudur, içirəm, qismət var, ruzu var xatirələrdə. Öldüm bir dodağı bal qızdan ötürü. Ölmədi mənim tək yal qızdan ötürü. Durur o çəhli yal qızdan ötürü, bir mələr quzu var xatirələrdə. Baxdımı sınadım atdığım zərlə. Nələrlə yaşadım Allah, nələrlə. Yenə qucaqlaşdım xatirələrlə, bir eşqin sözü var xatirələrdə. Fikri bulutlarda kəməndə dönən, eşqi cıdır vaxtı səməndə dönən, bir kənddə doğulub, min kəndə dönən, şairin gözü var xatirələrdə. Öldürür ananı, alır atanı, qurtarmaq istəmir çayda batanı. Taxtın çeviriləni, baxdın yatanı, vaxtın sərtüzü var xatirələrdə. Zikr edir namazı qılan, danışmır. Dərin xəyallara dalan, danışmır. Keçmiş insanlara yalan danışmır. Hər şeyin düzü var xatirələrdə. Xəyala gələnlər nə dadlı gəlir. Xəyala nə gəlsə qanatlı gəlir. Baxıram arxadan bir atlı gəlir, yolların tozu var xatirələrdə. Yanar ocaqların o daman oğlu, çiçək pərvanəsi, çöl çaman oğlu, bir torpaq dəlisi, bir vətən oğlu, Zəlimxan özü var xatirələrdə. Siz bu vaxta qədər bir şair Zəlimxan tanıyırdınız. Amma bu vaxtdan sonra nə zaman məni televizorda görsəniz, deyəcəksiniz ki, biz onunla bir sırfada çörək kəsmişik. Onunla oturmuşsuq, onunla üz-üzə dayanmışıq. Onunla barabar gələn Azərbaycan oğullarından üz-üzə dayanmışıq. Nəfəs-nəfəsə, göz-gözə, diz-dizə, döş-döşə, can-cana, cam-cama, badə-badəyə söz demişdik. Ona görə bu görüşümüz mübarək, bu ev mübarək, bu el mübarək. Burada yaşayan Azərbaycanlılara eşq olsun. Yaşayın, yaradın. Sağ olun. Öz ürəyinin hərisli sözləri ilə, sətirləri ilə xalqın ürəyinə yol tapan Zəlimxan Yaquba can sağlığı arzulayıram. 60 yaş nədir hələ? Bizim Azərbaycanlıların, Türk millətinin arasında bu söz çox işlənir. Ancaq şair üçün
60 yaş heç də rəqəm deyil. Mən istəyirəm ki, Zəlimxan Yaqubu Allah Teala bizdən əski gələməsin. Bütün Türk etnik dairəsində olan belə şairlər az yaranır. Əsrlər boyu görürsünüz ki, Yunus İmrədən bu taya beləsi şair görməyib bəşər. Türk alemində. Sağ olsun bizim şairimiz, halk şairimiz, ulu şairimiz Zəlimxan Yaqub. Çox təşəkkür ederim. Var olsun. Allah hamınız xoşbəxt eləsin. Çox sağ olun. Xəyala nə gəlsə qanatlı gəlir. Baxıram arxadan bir atlı gəlir, yolların tozu var. Xatirələrdə yanar ocaqların o daman oğlu, çiçək pərvanəsi, çöl çaman oğlu, bir torpaq dəlisi, bir vətən oğlu, Zəlimxan özü var xatirələrdə. Siz bu vaxta qədər bir şair Zəlimxan tanıyırdınız. Amma bu vaxtdan sonra nə zaman məni televizorda görsəniz, deyəcəksiniz ki, biz onunla bir sofrada çörək kəsmişik. Onunla oturmuşuq, onunla üz-üzə dayanmışıq. Onunla beraber gelen Azerbaycan oğullarından yüz-yüze dayanmışıq, nəfəs-nəfəsə, göz-gözə, diz-dizə, döş-döşə, can-cana, cam-cama, badə-badəyə söz demişdik. Buna göre bu görüşümüz mübarək, bu ev mübarək, bu el mübarək. Burada yaşayan Azerbaycanlılara eşq olsun, yaşayın, yaradın. Sağ olun. Öz ürəyinin hərisli sözləri ilə, sətirləri ilə xalqın ürəyinə yol tapan Zəlimxan Yaquba can sağlığı arzulayıram. 60 yaş nədir hələ? Bizim Azərbaycanlıların, Türk millətinin arasında bu söz çox işlənir. Ancaq şair üçün 60 yaş heç də rəqəm deyil. Mən istəyirəm ki, Zəlimxan Yaqubu Allah Teala bizdən əski gələməsin. Bütün Türk etnik dairəsində olan belə şairlər az yaranır. Əsrlər boyu görürsünüz ki, Yunus İmrədən bu taya beləsi şair görməyib bəşər. Türk alemində. Sağ olsun bizim şairimiz, halk şairimiz, ulu şairimiz Zəlimxan Yaqub. Çox təşəkkür ederim. Var olsun. Allah hamınız xoşbəxt eləsin. Çox sağ olun.